Ukraynanın Odessa vilayətində Rusiyanın internet agent şəbəkəsi zərərsizləşdirilib. Bu barədə Ukrayna Təhlükəsizlik Xidməti məlumat yayıb. Qeyd olunur ki, xidmət əməkdaşları 5 nəfərdən ibarət olan və Rusiyaya işləyən internet agentləri sosial şəbəkələr vasitəsilə işğalçıların hərbi cinayətlərini inkar edən dağıdıcı mesajlar yayıblar. Cinayətkarların yaşayış yerlərində aparılan axtarışlar zamanı təxribat fəaliyyətini sübut edən kompüter avadanlığı və mobil terminallar aşkar edilib. Faktla bağlı araşdırma aparılır.